Kursk vilayətinin Suca, Karyeniva və Psyol şəhərlərindəki dəmir yolu stansiyaları sərnişinlər üçün bağlanıb. Bu barədə Rusiyanın Dəmir Yolları Nazirliyi məlumat yayıb. Bildirilib ki, sözügedən istiqamətlər istisna olmaqla, Kursk vilayətində əksər istiqamətlərdə qatarların hərəkəti adi qaydada həyata keçirilir. Rusiya Müdafiə Nazirliyinə yaxın Telegram kanalları Rusiyanın artıq 3 şəhərinin Ukraynanın nəzarətinə keçdiyini iddia edirlər. Xatırladaq ki, Ukrayna Silahlı Qüvvələrinin Kursk vilayətinə kütləvi hücumu avqustun 6-sında başlayıb. Atışma və PUA hücumları nəticəsində Kursk vilayətinin 5 sakini həlak olub. Rusiya Səhiyyə Nazirliyinin məlumatına görə 6-sı uşaq olmaqla 31 nəfər xəsarət alıb.